Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Region Line efirdədir. Mən Mehman Dilqəmoğlu bütün tamaşaçılarımızı ürəkdən salamlayıram. Bugün çox maraqlı bir mövzu ətrafında söhbət eləyəcəyik. Və nə olacaq? İlk olaraq belə başlamaq istəyirəm ki, artıq 2 gündən sonra 14 fevral Azərbaycanda televiziyanın yaranması günü kimi qeyd olunacaqdır. Bəli, radiodan 30 il sonra 1956-cı ildə ilk dəfə olaraq Nəcmə Məlikova efirə çıxdı və göstərir Bakı sözlərini söyləməklə bütün tamaşaçıları televiziyanın yaranması günü münasibəti ilə təbrik elədi və ardınca isə Bəxtiyar filmi nümayiş olundu. Bəli, qısaca məlumat verdim və artıq bugünə qədər Azərbaycanda televiziya kifayət qədər inkişaf yolu keçdi və bugünümüzə qədər gəlib çatdı. Və çox dəyərli insanlar bugün qonağımızdır. Onların hər biri haqqında, hər biri ilə sizi tanış eləyəcəm. Belə bir söz var, deyir, işi elə peşəkarından öyrən, peşəkarından soruş. Bugün bu sahədə kifayət qədər peşəkar insanlar bizim qonaqlarımızdır. Kimlər olacaq? İlk qonağımız Qafar Cəbiyev, Azərbaycan Respublikası Milli Televiziya və Radio Şurasının sədr müavini, əməkdar, jurnalist, professor. Alqışlar zəhmət olmasa. İkinci qonağımız Qulu Məhərrəmli teletənqidçi professor. Və auditoriyamızda televiziyada çalışan əməkdaşlarımız və həmkarlarım da görürəm burada. Bir alqışlar da özünüz üçün gəlsin. İnanıram ki, çox maraqlı bir söhbət olacaq və xüsusilə hörmətli ekspertlərimiz, televiziyamızın təbii ki, tarix haqqında hər bir insanın, belə deyək, borcudur. Xüsusilə bu sahədə çalışan insanın borcudur ki, bu tarixi bilsin, ən azından nələr isə qavramış olsun. Mən istəyirəm söhbətimizi bugün, bax, televiziyamızın bugününə yönəldək. Bugünü ilə bağlı sualları səsləndirək. Uğurlarımız və təbii ki, problemlərdən danışacaq. Amma əvvəlcə istəyirəm bir sujeti izləyək, yenidən studiyamızda olacaq. Azərbaycanda ilk televiziya ölkədə radionun fəaliyyətə başlamasından 30 il sonra, yəni 1956-cı il fevralın 14-də fəaliyyətə başladı. İlk veriliş günü ekranda sonradan Azərbaycanın tanınan sənətkarına çevriləcək. O dövrdə isə gənc aktrisa olan Nəcibə Məlikova göründü. Çıxışını göstərir Bakı kəlməsi ilə açan Nəcibə xanım, tamaşaçıları televiziyanın fəaliyyətə başlaması münasibəti ilə təbrik etdi. Həmin gün ekranda Bəxtiyar Bədii filmi nümayiş etdirildi. 1957-ci ildən Azərbaycan televiziyası efirə həftədə 5 dəfə çıxmağa başladı və verilişlərin gündəlik həcmi 2 saat 20 dəqiqəyə çatdırıldı. 70-ci illərdən etibarən yayım həcmi 10 saada, 80-ci illərdə isə 18 saada çatdırıldı. 2005-ci ilin yanvarından televiziya artıq 24 saatlıq fasiləsiz yayıma keçdi. Qeyd edək ki, 2002-ci ildə televiziya və radio yayımı haqqında Azərbaycan Respublikası qanunu qəbul edilərək, 2003-cü ildə televiziya və radio yayımı sahəsində dövlət siyasətinin həyata keçirilməsini təmin etmək və bu fəaliyyəti tənzimləmək məqsədi ilə Milli Televiziya və Radio Şurası yaradıldı. Bugün Azərbaycanda 10 ümumrespublika, 14 regional kanal fəaliyyət göstərir. 2010-cu ildən etibarən proqramların tam həcmdə dövlət dilində aparılması, əcnəbi filmlərin dublyaj edilərək nümayiş etdirilməsi, habelə reklam fəaliyyətinin tənzimlənməsi ilə bağlı Şura tərəfindən verilən qərar və tövsiyələr də ölkəmizdə ardıcıl və məqsədyönlü teleradio siyasəti həyata keçirildiyindən xəbər verir. Teleradio Şurasının rəqəmsal yayıma keçidlə bağlı 22 dekabr 2011-ci il tarixli qərarın əhəmiyyətini də ayrıca qeyd etmək istərdik. İftixar hissi ilə deməliyik ki, məhz Azərbaycan MDB ölkələri içərisində birinci olaraq rəqəmsal yayıma keçidi barədə qərar qəbul edib. Qəbul olunan beynəlxalq nəzəriyyəyə əsasən televiziyaların fəaliyyəti 3 əsas istiqamətə əhatə edir: xəbər vermək, maarifləndirmək və əyləndirmək. Ancaq Azərbaycanda nə qədər qəribə olsa da, telekanalların əksəriyyəti yalnız əyləncə verilişlərinə üstünlük verir. Milli Televiziya və Radio Şurasının sədri Nuşirəvan Məhərrəmli də bildirir ki, aparılan müzakirələrdən sonra televiziyalarda şou proqramların sayı azalmışdı. Lakin bugün tendensiya yenə də əvvəlki səviyyəyə qayıdıb. Milli Televiziya və Radio Şurasının sədri telekanalları cəzalandırmaq üçün Teleradio Şurasının əlində səlahiyyətlərin azlığından şikayətlənir. Müşahidələr və təhlillər göstərir ki, teleradio yayımçılarının fəaliyyətindəki nöqsan və çatışmazlıqların böyük qismi televiziya və radio yayımı haqqında Azərbaycan Respublikası qanununun 32-ci maddəsində proqrama verilən tələblərin pozulması ilə əlaqədardır. Qanunun həmin maddəsində deyilir: proqramlar yayım üçün hazırlanarkən aşağıdakı tələblərə əməl olunmalıdır: maarifçilik və
və mədəniyyət məsələlərinə üstünlük verilməli. Proqramların tarazlaşdırılması yolu ilə efirin komersiya, informasiya yaxud digər eyni tipli verilişlərlə yüklənməsinin qarşısı alınmalıdır. Telekanallara Prezidentin sərəncamı ilə milli serialların çəkilməsi üçün büdcədən vəsait ayrılmasına baxmayaraq, yeni seriallar hələ də tamaşaçı kütləsi toplaya bilmir. Digər tərəfdən isə uşaq verilişlərinin az olması da televiziyaların çatışmayan məqamlarından biridir. Xəbərlərin tamaşaçıya operativ şəkildə çatdırılması ilə bağlı da problemlər yaşanmaqdadır. Ayrı-ayrı televiziyaların səviyyəsi və reytingi xeyli dərəcədə onların aparıcılarının şəxsiyyəti və peşəkarlığı ilə müəyyən olunur. Teleradio sahəsində işlərin qaydasında getməsi üçün təkcə aparıcıların deyil, digər kateqoriyalardan olan əməkdaşların da öz yerində olması çox vacibdir. Təəssüflər olsun ki, hələlik bu sahədə də boşluqlar və problemlər qalmaqdadır. Bəli, uğurlar hər zaman var və onu da xüsusilə qeyd edeyim ki, bugün artıq nəinki paytaxtımızda, bölgələrimizdə kifayət qədər bütün avadanlıqlar təchiz olunmuş televiziyalarımız fəaliyyət göstərirlər. Yəni dövlət tərəfindən hər bir iş görülür, hər bir şərait yaradılır, rahat işləməsi üçün insanların. Amma əksər insanlar, biz sujet vasitəsilə əməkdaşımızın da dediyinin, yəni burada bir daha şahid olduq, əksər insanlar. Elə bəzən, gəlin etiraf eləyək ki, Qafar müəllim, Qulu müəllim, elə siz özünüzdə bu işin peşəkarları da şikayət edirlər. Belə deyək, verilişlərin keyfiyyətindən. Nədir mani olan bizə? Niyə keyfiyyətsiz olur verilişlərimiz? Hər birinizi salamlayıram, televiziya tamaşaçılarımı salamlayıram. Və həqiqətən süjetdə göstərildiyi kimi, müstəqillik dönəmində Azərbaycan bütün sahələrdə olduğu kimi, televiziya siyasəti, televiziya maarifçiliyi sayəsində də çox ciddi rəlləyişlərə imza atılıbdır. Təsəvvür eləyin, biz ilk televiziya nefrə çıxmasından danışdıq. O vaxtdan keçən müddət ərzində, ümumiyyətlə, Sovet dönəmində cəmi bir televiziyamız olub. İndi Azərbaycanda siz də burada xatırlatdınız, artıq 40-a qədər radio və televiziya fəaliyyətdədir. Əlbəttə, Azərbaycan kimi bir ölkə üçün bu qədər televiziya və radio yayımçısının olması yetərli hesab oluna bilər. Yəni, ayrı-ayrı dövlətlərlə, əhali cəhətdən, əhalinin sayı etibarilə Azərbaycana bərabər olan ölkələrlə müqayisədə bu kiçik rəqəmdir, əksinə böyük rəqəmdir. Bizdə həm dövlət televiziyası, həm ictimai televiziya və həm də özəl televiziyalar mövcuddur. Biz o sujetdə xatırlandığı kimi MDV məkanında ilk olaraq rəqəmsal yayıma keçmək barəsində qərar vermişik. Baxmayaraq ki, analog yayıma hələ də davam edir, amma bu o demək deyil ki, rəqəmsal yayım getmir. Ayrı-ayrı kanallar bu gün də rəqəmsal yayımını davam etdirirlər. Sadəcə olaraq analog yayımı o əhalinin müəyyən kateqoriyasının iqtisadi durumu ilə bağlı bəzi problemlər var ki, onu nəzərə alaraq analog yayımı bir qədər hələ uzanır. Gələk televiziyaların maddi-texniki bazasına. Bu saat regionlarda, elə Bayevlağın özündə LTV-nin bina şəraiti, avadanlığı, texniki avadanlıqları necə də qane edicidir, necə də adam məmnun olmasın. Bütün bölgə kanalları yəni, bu səviyyədə. Digər regionlarımızda çıx kanalların da vəziyyəti, bina şəraiti, texniki təchizat məsələləri heç də LTV-dən geri qalmır. Yəni, bütün bunlar onu demək istəyir ki, Azərbaycan həqiqətən bütün sahələrdə olduğu kimi bu mühüm sahədə də özünün inkişafını bariz şəkildə nümayiş elətdirir. Yəni, istənilən MDB dövlətinin teleradio yayımçıları gəlib Azərbaycandakı kanalların o şəraitini, iş şəraitini görsə, onlar qibdə etməyə bilməzlər. Mən buna tamamilə. O ki, qaldı verişlərin keyfiyyəti məsələsinə gəldi. Bilirsiniz, Milli Televiziya və Radio Şurası teleradio yayımı haqqında qanunla işləyir. O qanunu əsasən öz fəaliyyətini qurur. Həmin qanun və televiziyaların özlərinin müəyyən əsasnamələri bu da yaradıcılıq məsələlərində kanallara tam sərbəstlik və müstəqillik verir. Yəni, Teleradio Şurasının nə səlahiyyəti yoxdur, nə də vəzifəsi deyil ki, kanallara diktə eləsin ki, sən proqram səbətinə filan şeyləri daxil elə. Aydındır, mən çox üzr istəyirəm. Mən bu məqama istəyirdim gələsiz.
Yani diktelemeye belediye salahiyet yoktu. Bəli. O kanunlar kifayet kadar yani pozulan kanunlar rastlaşmışsın mı telekanallar tarafından? Elbette kanunları, teleradio yayımı hakkında kanun pozulması halları baş verir ve bunlar da adekvat cevap alınır. Yani şura tarafından muvafiq tedbirler derhal görülür. Salahiyet yoksa tedbirleri kim görür? Cəmiyyətdə bilirsiniz belə bir anlayış var ki, teleradio şurası iradə nümayiş elətdirməlidir. Nəyisə qadağan eləməlidir, nəyisə dayandırmalıdır, nəyisə təkid eləməlidir. Belə bir şey olmamalıdır. Bilirsiniz, indi tamaşaçının seçim imkanları var, pult əlindədir. LTV onu qani eləmirsə, onun proqramları qani eləmirsə, tamaşaçı pultu keçir, Kəpəz TV-yə baxır. Keçir Türkiyə TV-yə baxır, o, nə bilim, Cənub TV-ni izləyir. Bu cür imkanlar var. Amma siz qanunu oxuyun, Teleradio Şurası nəyi qadağan eləyə bilər, eləməlidir. Məsələn, orada nələr olmaz? Terrorizmə çağırış var, dərhal tədbir görülür. Milli, irqi, dini, ayrı seçiciliyə çağırış var, Teleradio Şurası dərhal, dərhal. Dövlətçiliyə əleyhinə çağırış var, olmaz, bu şeylər olmaz. Və yaxud reklamla bağlı konkret hədlər var. Bir saat çərçivəsində 12 dəqiqə reklam. Qanunda qeyd olub hamısı. Siz 14 dəqiqə verəndə artıq Teleradio Şurası orada var. Amma biz 97-ci ildə həmin qanun qəbul olunmuşdu. Bəli. Qafar müəllim, hər telekanalda 3-5 peşəkar ancaq tapılar. Bu sizin sözünüzdür. Nə də irəli gəlirdi? Bu sözü nəyə əsasən demişsiniz? Mən telekanalların efrinə baxıb, mən də, onu digər izləyicilər də o qənaətə gəlirlər. Əlbəttə, deyək ki, LTV-də mənə 3 nəfər qane eləyir, başqa bir nəfər ola bilsin, 5 nəfər qane eləyir. Həqiqətən, bizim telekanallarımızın tamaşaçı auditoriyasının istəyi səviyyəsində verilişlərinin olmamasının birinci əsas səbəbi peşəkarların azlığıdır. Aydındır. Bu, aparıcılara aiddir, diktorlara da aiddir, rejissorlara da aiddir, nə bilim, montajda. Aydındır. Peşəkar azdır, çatışmır. Bu da, bu da deyim ki, təəccüb doğurmamalıdır. Birdən-birə 40 teleradio yayımcısı. Bu kadrlar harda yetişməlidir, nə vaxt yetişməlidir, hər şey zamanı ümidinə gördünüz, bıraxmalıyıq. Aydındır, təşəkkür edirəm. Mən istəyirəm, Qul müəllimlə söhbətimizi davam elətdirək. Qul müəllim, əlavələriniz varmı? Nəsə Qafa müəllim mənzərəni çox mən sualı ünvanlayacağım, prosto sizin fikirlərinizi bilmək istəyirəm. Yəni biz bilməliyik ki, bugün televiziya, radio yayımının Azərbaycanda vəziyyəti fərqli bir mənzərədir. Biz nailiyyətlərdən danışdıq, mən hesab edirəm, ən böyük nailiyyət odur ki, müstəqillik illərində Azərbaycan televiziyası bir kanallı televiziyadan çıxıb çox kanallı bir şəbəkəyə çevrilib. Bu faktdır. Regional televiziyalar yaranıb, ixtisaslaşmış televiziya kanalları var. Onların maddi texniki bazası kifayət qədər yüksəkdir. Studiyalar, çox müasir avadanlıq, bunlar hamısı var. Amma söhbət ondan gedir ki, nə qədər yüksək avadanlıq olur olsun, nə qədər gözəl kameralar gəlir gəlsin. Əsas bunları hərəkətə gətirən, bu studiyalara can verən, ekrana həyat verən, tamaşaçını cəlb eləyən yaradıcı şəxsiyyətlərdir, yaradıcı insanlardır. Söhbət ondan gedir ki, məsələn, vaxtı ilə Charlie Chaplin'in çəkdiyi kameranı görsəz, indi hər bir reportör ona baxıb gülə bilər ki, bununla da yəni kadr çəkmək olardı, bundan kino çəkmək olardı. Amma baxın, o cür bəsit kameralarla gözəl sənət şedevrləri yaradıb Chaplin. Amma indi biz texniki avadanlığımızla öyünürük, imkanlarımızla, texnoloji imkanlarla öyünürük, amma yaxşı məhsul ortaya çıxarda bilmirik. Yəni, yenə hər şey gəlib dayanır yaradıcı insanın üzərində ki, bunun imkanları olmalıdır, bunun müəyyən qədər peşəkarlığı olmalıdır, bunun sərbəstliyi və azadlığı olmalıdır və bu istədiyi verilişi, yəni qanuna zidd olmayan, bayaq Qafar müəllimin sadalığadığı o deməli, əlamətlərə zidd olmayan proqramları hazırlamalıdır ki, tamaşaçılar onu cəlb eləsin. Bayaq kadr arxası mətnində əslində çox şeyə toxunuldu. Onlardan da biri televiziyanın missiyası ilə bağlıdır. Düzdür, bu nəzəriyyə deyil ki, televiziya məlumatlandırmalıdır, marifləndirməlidir, əyləndirməlidir. Bu, BBC-nin ilk direktoru John Wright-ın, o çox gözəl lord olub, çox nüfuzlu bir şəxsiyyət olub. Bunun gətirdiyi qənaət budur ki, o vaxt
Böyük Britaniyada, Amerikada, Avropada radio yarananda hamı istedi ki onu öz təsir altına salsın. Biznesmenler istediler, komersantlar istediler, siyasetçiler hamıdan çok istediler ki onun vasitəsilə təbliğat aparsınlar. Onda John Wright bu konsepsiyanı müəyyənləşdirir ki, bak televiziya bununla məşğul olmalıdır. İndi bizdə çok güzel platformadır bu. Bizdə də yəni məlumatlandırma kifayət qədər var. Amma sadəcə olaraq o sujetdə də göstərildiyi kimi əyləncə şov proqramların sayı çoxalıb. Yəni tərəzinin gözündə şov proqramların xüsus çəkisi var. Bunun da səbəbi var. Səbəbləri nədir? Bu nəzarət necə olmalıdır? Səbəbi birini dedi Qafar müəllim bunu maliyyə ilə əlaqələndirdi. Bir məsələ bununla bağlıdır. Ki şov proqramlar çoxlu reklam gətirir. Xüsusən özəl televiziyalar sponsorları, reklam sifarişçilərini cəlb edirlər bunun vasitəsilə. Amma bu kommersiya televiziyalarına aiddir. Bəs yaxşı onda nəyə görə dövlətin maliyyə ayırdığı, büdcədən maliyyələşdirdiyi televiziyalarda bizdə diqqəti cəlb edən verilişlər azdır. Azdır. Yəni demək olmaz ki, yoxdur. Çünki burada da çox peşəkarlar var, işini bilən insanlar var, burada da çalışan adamlar var, burada da çox peşəkarlar var. Bəs nəyə görə onda yaxşı proqramlar yoxdur ki, məsələn, hamı o verilişdən deməli danışsın. Nəyə görə bizdə ictimai müzakirələr yoxdur? Nəyə görə diqqəti cəlb edən maraqlı bizim bugünkü həyatımızla bağlı problemləri elmlə, mədəniyyətlə, ictimai düşüncə ilə, milli inkişafla bağlı müzakirələr yoxdur, yəni yoxsa azdır? Yox, azdır bunlar, azdır. Məsələn, o gün Türkiyə televiziyaların birində... İş orasındakı onlar azdır, amma çox populyar deyirlər. Məsələ bundadır. Bu nədən irəli gəlir? Tamaşaçı zövqünü oxuya bilmirik, bəlkə ona görə. Yəni, tamaşaçı bunu istəmir bəlkə. Bayaq Qafar müəllim dedi, bu maarifləndirmə ilə bağlı. Maarifləndirmə deyəndə biz nəyə nəzərdə tuturuq? Məsələn, bizim danışığımız Qafar müəllimlə, bax bu verilişin də məqsədi odur ki, biz televiziya ilə bağlı bilgilər verək cəmiyyətə. Bax, bu prosesdə biz hansı formadan istifadə edirik? Məsələn, mən danışdım 5 dəqiqə, Qafar müəllim danışdı 10 dəqiqə. Yəni, bu nə dərəcədə maraqlı ola bilir? Əgər sizin o sujetiniz olmasa, sorğularınız olmasa, verilişin elementləri çox olmasa, diqqəti cəlb edən müəyyən nüanslar olmasa, bu veriliş maraqsız olur. Tamaşaçıya lazımdır ki, o darıxmadan, narahatlıq keçirtmədən o bilikləri əldə edə bilsin. Televiziya bunun üçün çalışmalıdır, düşünməlidir, layihələr bunun üzərində qurulmalıdır ki, biz bir verilişə baxanda həm orada xeyli məlumat əldə edə bilək, Qafar müəllim, həm də biliyimiz artsın. Veriliş sona yetəndə biz deyək ki, bu verilişdən biz nə öyrəndik? Bax, bu da əsas məsələ. Növbəti bir sual ünvanı. Burada özür istəyən bir məqam mən deyim. Bu və ya digər veriliş hamı üçün maraqlı ola bilməz. İndi hansı dövrdür? İnsanların hər birinin ayrı təhsili var, ixtisası var, maraq dairəsi var. Hərə öz maraq dairəsinə, öz peşəsinə aid tematikanı izləyir. Məsələn, elə kanalda məsələn, tarixi veriliş gedir, mən baxıram ona. Sən üçün tarixi veriliş maraqlıdır, sən çevirib əyləncəliyə baxırsan. Yəni, siz bu maraqlı verilişlər yoxdur sözü, biraz mən ona şübhə ilə yanaşıram. Kimin üçünsə maraqlı olan, kimin üçünsə maraqsızdır. Belə də olmalıdır. Sadəcə olaraq, televiziyanın borcudur ki, o bütün əhalinin bütün kateqoriyalarının, bütün qruplarının, bütün peşə sahiblərinin maraqların bu və ya digər dərəcədə təmin eləyə bilsin, ona uyğun verilişlər ola bilsin. Yəni, bir sahəl olmasın. Sizcə, Azərbaycan televiziya müstəvisində buna nail ola bilirikmi biz? Əlbəttə, bilirsiniz, desən ki, nail oluruq, onda belə dünyanın sonudur. Artıq hər iş görülüb qurtarıb. Əslində, sadə bir sualdır, amma bunun cavabını peşəkarlardan eşitmək daha xoş olardı. Növbəti bir sual ünvanlayacağım, amma nəsə təbii ki, sorğu da keçirilir əməkdaşlarımız, onu da izləyəcəyik. Deyirik, tamaşaçı zövqü, tamaşaçı bəzən olur, telekanallar olur, biz də bunu şahid olmuşuq ki, tamaşaçı bunu istəyir, mən də bunu verirəm, bu məhsulu verirəm. Belə bir fikir də var. Tamaşaçı bunu sevmir, mən bunu eləmirəm. Yaxşı, televiziya mı tamaşaçının arxasınca gedməlidir, yoxsa tamaşaçı mı, yoxsa əksinə mi olmalıdır? Bu, qəribədir. Bir təzad yaranır burada. Mən hesab edirəm ki, əlbəttə, televiziya tamaşaçının arxasınca sürünürsə, bu çox pisdir. Və televiziya tamaşaçının marağını nəzərə almırsa, bu da pisdir. Deməli, biz nə eləməliyik? Biz elə formalardan istifadə eləməliyik ki, tamaşaçı o verilişə baxa bilsin. Mən hesab edirəm ki, efirə çıxan hər bir veriliş baxımlı olmalıdır. Baxımlı olmalıdır, yaxşı olmalıdır, maraqlı olmalıdır. Bunun da peşəkarlar bilir, bunun konkret kriteriyalar var. Ki, hansı verilişə biz yaxşı veriliş deyirik, hansı verilişə maraqlı deyirik.
Yani bu mevzusundan tutmuş, rejissor işine, görüntülere, keçitlere, montajına, elementlerine göre çok maraqlı bir veriliş olmalıdır. Eğer ona baka bilmirəmsə, bu benim marağımda değil, kafam benim dediğim. Ben çevirim başka bir verilişe, tarixle bağlı verilişe. Yox, eğer tarixle bağlı olan verilişte de hansısa biraz yaşlı, biraz eynəkli, biraz köhnə dəbli geyimli bir profesör oturup danışacaqsa ki, əsrimizin nə bilim, neçəncə ilində bu belə oldu. Bu nağılvari tarix dövrü keçib. Televiziya materialı götürür, onu öz imkanlarına uyğunlaşdırır və bunu tamaşaçıya təqdim edir. Kitabın, Tolstoy'un 100 səhifədə yazdığı bir şeyi televiziya 2 dəqiqənin içərisində həll eləyə bilir. Yəni televiziya, bax dediyimiz uğurlar var ha. Televiziya artıq bizdə bir düşüncə tərzi formalaşdırıb. Biz niyə görə pis verilişə baxanda darıxırıq? Çünki bizim qavrayış ritmimiz dəyişib. Biz artıq mozaik düşüncə tərzini qəbul eləmişik. Biz xətti düşüncədən tədricən ayrılırıq. Və ona görə biz yeni nesli, yeni auditoriyanı, yeni düşüncəni nəzərə almalıyıq. Bəzən olur ki, indiki belə deyək, tamaşasının fikriyle bir qədər belə deyək, yaşlı nesil razılaşmır. Yani, televiziyanın işte neden söhbət gedir? Yəni, tamaşası şov, gənc tamaşası əyləncə istəyir və o şov əyləncəni biz izləyirik bir çox kanallarda. Ama baxanda deyir ki, bu nə bir abırçılıqdır? Belə hallar da baş verir. Yaşlı neslin özünün maraq dairəsi var. Onun da maraqları nəzərə alınmalıdır. Gənclərin də maraqları nəzərə alınmalıdır. Mən də hesab edirəm ki, əgər televiziya cəmaatın, kütlənin ardınca gedirsə, artıq televiziyalıqdan çıxdı. Deməli, televiziyada yaradıcılıq yoxdur, axtarış yoxdur. O sadəcə manipulyasiyadır. Vəziyyətdən çıxış üçün, özünün o fəaliyyətsizliyini, yaradıcılıq sayəsində deyək ki, imkanlarını ortaya qoya bilməməyi əsaslandırır. Dolay yoluna qoya əsaslandırır ki, tamaşaçı belə tələb edir. Elə şey yoxdur. Bu zəif verilişləri bəzən bəraət qazandırmaq üçün tamaşaçına argument kimi gətiririk biz. Amma bu həmişə özün doğrultmur. Aydın. Tamaşaçılar, yəni əməkdaşlarımız əhali arasında sorğu keçiriblər. Bir neçə şəhər sakinindən soruşublar. Məhz verilişlərlə bağlı izləyək, sorğunu yenidən davam edəcəyik. Valla mən indi bütün kanalların hamısına baxıram. Düzü açığı qalsa məni heç qanilər. Tərbiyə eləmək üçün gənc nəsili müəyyən proqramlar var da bunları təlim tərbiyə üzrə qurmaq lazımdır. Əyləncəli verilişlər olsun. Yəni xəbərlər xoş xəbərlər də olsun. Bəd xəbərlər verirlər, insan psixologiyası pozulur, özünü pis edir. Valla əyləncəli verilişlərimiz çoxdur, marifləndirən verilişlər olsa lap yaxşı olardı. Reyting xatirinə hansı ki kanallar var ki, bugün reytingi baxımlı olsun deyən o kanallar lazımsız verilişlər hazırlayırlar, lazımsız insanlar, gərəksiz insanlar dəvət edirlər verilişə. Bu da bugünkü gündə heç kimə lazım deyil. Təəssüf ki, nə uşaq üçün verilişlərimiz yoxdur, nə oturub bir ailə bir baxınmaq üçün, səhət eləmək üçün. Hamısı şovlardır, hamısı bir-birin bəhsinə gedən verilişlərdir. Elə bir veriliş versin ki, uşaq da oturanda orada həm uşaq da bir şey anlasın ki, tərbiyəvi olsun, həm də böyük üçün də bir mənalı olsun. Uşaqsa mən atıram Azərbaycan kanallara heç bir məlləzət eləmir. Belə buna görə də çox vaxt Rus kanallarına baxıram. Daha çox marifləndirici tədbirlər olsa yaxşı olar, verilişlər. Əhalinin qanunvericiliyə uyğun, Azərbaycan Respublikasının qanunlarına aid marifləndirmə işləsi aparsa daha yaxşı olardı, əhalimiz mariflənərdi. Onlara rəyət edərdim. Əsasən mariflendirici verilişlər biz görmək istəyirik. Ancaq belə verilişlər çox azdır. İndiki verilişlər çox adidir da. Yəni qeyri-adili heç birində yoxdur. Bütün kanalları açırsan, hamısında eyni şeylər təkrarlanır. Bax belə. Bir neçə bir təbəssüm də yaranmışdı burada izləyərkən üzünüzdə. Deyim Mehman bəy, bu tamaşaçılar şübhəsiz ki, rəylərini deyirlər, amma bizdə bir xəstəlikdir. Heç ümumiyyətlə televiziya baxmayan adamdır. Mikrofon deməli, soruşan kimi başlayır ki, çox pisli verilişlər, nə biləm, ürəyimizi, qəlbimizi, zövqümüzü oxşamırlar və s. Mən sizə inandırım ki, bu adamların əksəriyyəti heç ümumiyyətlə Azərbaycan televiziyalarına baxmır. Ya baxmağa imkan olmur. Ədalətsizlik olar biz deyək ki, yəni bizdə yaxşı. Mən çox üzr istəyirəm. Bax tamaşaçı çox üzr istəyirəm. Çox üzr istəyirəm. Tamaşaçı bəzən həmin söhbətə qayıdıram ki, tamaşaçı bizdən istəyir əyləncəni, olur bəraət qazandırmaq üçün. Amma belə baxırıq ki, hansı bir tamaşaçı yaxınlaşsa bu sözləri eşidəcəyik. Deməli belə çıxır ki, tamaşaçı əyləncəli verilişlər istəmir. Yəni maarifləndirici verilişlər istəyir, nəyisə öyrənmək istəyir. Belə çıxır. Amma biz
Bəzən deyirik ki, tamaşaçı əyləncəli verilişlər istəyir. Ona görə. Burada qəribə bir vəziyyət yaranır. Burada daha çox maarifləndirici verilişlərdən danışdılar, bilirsiniz. Maarifləndirici veriliş anlayışı xeyli ümumidir. Yəni, onun içərisindəki növə nədən ibarətdir, biz bunu bilməliyik. Televiziya əlbəttə xalqı birləşdirir, onu irəli aparır, onun dünya görüşünü artırır və s. Məsələn, Amerika prezidentlərindən biri Kennedy vaxtı ilə deyirdi ki, 2-ci dünya müharibəsindən sonra Amerika xalqını televiziya formalaşdırıb. Yəni, televiziya bu xalqın formalaşmasında çox böyük rol oynayıb. Bu, televiziya verilən çox böyük qiymətdir. Və o nəyi nəzərdə tutur? Əlbəttə, bir milli düşüncə var, tarix var, gələcək qarşısında məsuliyyət var, dediyiniz o yeni nəsil qarşısında məsuliyyət var. Televiziya bunların hamısını nəzərə almalıdır. Yəni, bu gətirib çıxardı televiziyanın proqram siyasətinə. Ki, biz verilişlərimizi düzərkən yalnız əyləncəyə istinad edirik. Bu nə dərəcədə doğrudur? Əyləncə və şov proqramlarına belə çox bunu süngü ilə qarşılamaq olmaz. Niyə? Çünki şov bizim həyatımızın bir hissəsidir. Bizim həyatımızın davamıdır. Amma biz səhər tezdən yuxudan duran kimi şov ilə məşğul olmuruq. İnsanlar işə gedir, iş fəaliyyətlə məşğul olur, informasiya alır, oxuyur, düşünür və işdən sonra o əyləncə seçir özü üçün ki, restorana gedir, konsertə gedir, teatra gedir və s. Amma heç ola bilməz ki, biz günü tərsinə çevirək və bütün günü biz şov ilə məşğul olaq. Həm də dünyanın ən böyük qanunu ölçü qanundur, balansdır. Yəni, müvazinət pozulan kimi çox şey pozulur. İnsanın əgər müvazinəti pozulursa, o özünü ayaq üstə saxlaya bilmir. Yəni, şovların çox olmağı bizim televiziyaların müvazinətini pozub. Söhbət bundan gedir. Yəni, bunlar sayca çoxdurlar. İçərilərində keyfiyyətlisi yəni, də var, amma keyfiyyətlisi də var. Buna bir əncam çəkmək olarmı, belə deyək? Deməli, ki, şovlar bir qədər azalsın. Siz axı bu Milli Teleradio Şurasını qızışdıracaqsınız ki, onlar birbaşa müdaxilə eləsin. Yo, çünki çox üzr istəyirəm. Qafar müəllim yaxşı ki, deyir ki, yo, bizim elə ixtiyarımız yoxdur. Məsəl üçün, aparıcı efirdə səhv elədi. Oldu, ixtiyarı yoxdur, başa düşürəm. Məsəl üçün, hansı bir hərf səhvi, vurğu səhvi elədi? Gəlin etiraf eləyək ki, bu böyüdülür. Bu vaxtda danışılır. Yox, burada danışmaq ümumiyyətlə gülməlidir. Yo, olmaz. Yo, olur, olur. Aparıcı amma bəzən canlı olur ki, insandır. Televiziya. Siz danışanda, mən danışanda mexaniki səhvlərə yol verə bilirik. Bəzən monitorinqlərdə də bunları şişirdirlər. Mən bunu qəti əleyhinəyəm. Niyə? Çünki mən özüm də vaxtı ilə xəbər proqramında aparmışam, canlı proqramlarda aparmışam. Dəfələrlə dilim topuq da vurub, çaşmışam da. Amma axı, bu mənim tərzim deyil axı. Yəni, mən bilirəm ki, bu söz belə deyilir. Amma indi insanıq. Çünki efirin həyəcanı var. Həyəcanı olmayan aparıcıya biraz şübhə ilə yanaşmaq. Çox üzr istəyirəm. Amma bəzən olur ki, tamamilə efirə yad olan hərəkətlər olur. Amma bu, heç də deyilmir və dəstəklənir bəzən. Gəlin, malı mala qatmayaq. Burada bəzən qarışdırırıq bəzi şeyləri. Birincisi, mən o gedən süjetlərə münasibətini bildirmək istəyirəm. Buyurun. Şəxsən məni bir, deyim ki, ziyalı kimi də, Teleradio Şurasının rəsmisi kimi də o cavablar çox qan elədi. Yəni, bu o deməkdir ki, cəmiyyətdə marifçiliyi ya hamının ehtiyacı var. Hamı istəyir bu şeyləri görsün. Yəni, hər kəsin ailəsi var, uşağı var, istəyir onlar yaxşı böyüsün, yaxşı tərbiyə alsın. Bu normal bir hissdir. Yəni, onu qaralamaq olmaz. Başqa bir tərəf var ki, bəli, mən o qeydlər üzrə, iradlar üzrə razıyam ki, tamaşaçı elə danışdı ki, cüya heç marifçilik verilişləri yoxdur. Söhbət bundan gedir. Bu şeylər də var. Amma görünür, bunlar yetərli deyil. Əgər Əlahəzrət tamaşaçı deyirsə ki, azdır, yoxdur, deməli, bu sahədə boşluq var. Bu bir. İkincisi, gəlirəm şovlara. Hamı şovunun çoxluğundan giləcüzar eləyir. Gəlin açıq Türkiyə kanallarının. Şov azdır. Türkiyə televiziya ənənələri bizdən qat-qat artıqdır. Azdır şov Türkiyədə. Gəlin götürək bizim özəl kanalları, adı komersiya kanalıdır. Bunlar nə ilə yaşamalıdır? Bunlar işçini nə ilə saxlamalıdır? Avadanlığı nə ilə almalıdır? Vergini nə ilə ödəməlidir? İşıq pulusu, nə bilim, qaz pulusu, yeni normal binaları. Özəl kanaldır da bu. Nə ilə saxlamalıdır? Büdcədən ona vəsait getmir. Əksinə o büdcəyə vergi ödəyir. Deməli, o qazanc gətirən verilişlər verməlidir. Bayağı formada olsa necə? Əlbəttə, olmaz. Bayağı formada olacaqsa, o reyting indirəcək, tamaşaçısını itirəcək, onun verilişlərinə baxmayacaqlar, reklam verməyəcəklər. Aydındır. Auditoriya, buyurun zəhmət olmasa, mənim suallarım yenə ünvanlanacaqdır.
Buyurun. Qafar müəllim deyir ki, bəs kanal necə öz əməkdaşlarını, digər ehtiyaclarını ödəsin? Qafar müəllim, bəs elə ola bilərmi ki, biz pula öz milli mənəviyyətimizi, milli dəyərlərimizi sataq? Bu, belə bir düşünməyə vadar edir insanı. Xanım, siz o fikirdəsiniz ki, şov göstərmək milli mənəviyyatı buraxmaqdır? Yox, Qafar müəllim, təbii ki, televiziyanın, bəyək qulum müəllim dedi, prinsiplərindən biri əyləndirməkdir. Biz əyləndirə bilərik, bunun tərkibində təbii ki, marifçilik də ola bilər. Amma bəzən şoya daha çox biz rast gəlirik, həddindən artıq. Əvvəla, elə bir bölgünü heç kəs aparmayıb ki, orada neçə faiz olmalıdır, neçə saat olmalıdır. Bu, özəl televiziyadır və bəzilərdə həqiqətən şov profilli televiziyalardır. O başqa məsələ ki, o təqdim elədiyi proqram səviyyəlidir, səviyyəsizdir, artıq bu yaradcılığın o dərəcəsi ilə bağlıdır. Bu roman oxunan romandır, yoxsa elə o kitabxanada qalıb tozbasası romandır, belə bir şeydir. Amma şov çoxdur, azdır, bu müzakirə predmeti deyil. Sadəcə olaraq keyfiyyət, yaxşıdırmı, gərəklidirmi, bu xeyir verə bilirmi, gəlir gətirə bilirmi kanala? Bunlardan danışaq. Aydındır. Burada aydın olmayan bir şey var. Mən istəyirəm bu məsələdə Qafar müəllimlə bir yüngülvari razılaşmayayım. Niyə? Çünki əgər biz desək ki, ölçü anlayışı yoxdur Qafar müəllim, onda biraz bir tərəfli yanaşmış olur məsələ. Konkret, yəni sərhədlər hətta... Bəziləri ilə bağlı, bəli, dəqiq deyirsiniz ki, məsəl üçün, ixtisaslaşmış televiziya kanallarında bu ölçülər ola bilər ki, olmasın. Amma teleradio yayım haqqında qanunda proporsional, yəni balanslı və deməli yayım siyasətindən söhbət gedir ki, yəni eyni tip verilişlərin verilməsi qanunla qəbul olunmur. Yəni bu o deməkdir ki, əslində bizdə o cür də deyil ki, televiziyalar hamısı, o cür də deyil ki, səhərdən axşamınca şov verirlər. Sadəcə olaraq söhbət şov verilişlərinin sayca çoxluğundan gedir. Amma sizin sualınız biraz başqa cür sual idi ki, biz bu verilişləri verməklə, yəni orada belə başa düşürəm ki, mənəviyyətə zid problemlər, situasiyalar yaratmaqla nə dərəcədə biz tutaq ki, mənəviyyətə xidmət edirik. Mən belə başa düşdüm sualı. Əlbəttə, Qafar müəllim də, mənim də bizim mövqeyimiz ondan ibarət ki, ümumiyyətlə, sağlam düşünə bilən insanın mövqeyi bundan ibarət ki, bunlar qətiyyən yol verilməz. Mübarizəni kim aparmalıdır o insanlar? Məsəl üçün, çıxıb, tutalım, əyləncəli verişdə tamam əxlaqa zidd olan bir söz işlədilibdir və yaxud da ki, bir hərəkət olunubdur. Burada mübarizə sözü biraz... Mübarizə deyil lazım, yəni kim cəzalandırmalıdır o insanlar? Semantik gücü çox olur, cəmaat bundan qorxur. Yəni, mübarizə deyəndə sadəcə olaraq bir fikir mübadiləsi. O televiziyanın rəhbərlər də mənə elə gəlir ki, bunu bilirlər. Amma Qafar müəllim deyən faktor o dərəcədə güclüdür ki, yəni o dərəcədə belə təsir edicidir ki, maliyyə məsələsi. Görünür bizim özəl kanallardakı həmkarlarımız o deməli mövqədən geri çəkilə bilmirlər. Hərçənd ki, mən sizə deyim, yəni mən baxışım ondan ibarət ki, bizdə şov proqramların ki artır, mən orada bir keyfiyyət deməli dirçəlişi hiss eləyirəm. Hiss olunur ki, bu proqramlarla artıq işləyirlər. Yəni, əvvəlki o primitivlik, o normadan yayınmalar yoxdur. Çünki Teleradio Şurası da bundan bağlı qərar qəbul edib. Bizim rəsmi şəxslər də bu şov proqramlarla bağlı. Deputatlar gündə bir bəyanat verirlər və o etirazlar təsir eləyir televiziyaların siyasətinə. Məsələn, bəzən verilişləri bağlayırlar. Düzdür, mən veriliş bağlamanın çox tərəfdarı deyiləm. Amma onun formatını dəyişirlər, elementləri dəyişir, tərzi dəyişir, intonasiya dəyişir. Bax, bunların hamısı təsir eləyir. Yəni, ona qarşı sizə deyim ki, cəmiyyətdə zəif də olsa müqavimət var. Tamamilə təcrübəsiz adamları, efirin qanunlarını bilməyən, o qaydaları, adi etik davranış normalarını bilməyən adamları efirə buraxanda, əlbəttə, o cür biabırçılıqlar ortaya çıxır. Şurada oturan adamlar bütün sahə üzrə mütəxəssis deyirlər. Biz bu və ya digər sahə üzrə mütəxəssislərə istinad edirik. Mütəxəssis, dilçilik institutunun, dilçilik alimi, Tofiq Acıyevdən böyük sənə alimin var dilçilik sahəsində. Tofiq Acıyev deyir ki, filan söz bu cür yazılmalıdır və bu cür tələfiz olunmalıdır. Biz də ona istinad edirik. Bunu qaydalar deyirik, Tofiq müəllim də onları xatırladır və biz də buna istinad edirik. Amma mən burada çox incə var. Burada televiziya düzəlsin, yəni o deyilirsə həmən yerində düzəlməlidir. Burada televiziyada çalışan deməli insanlara eləşib, ona görə istəyirəm biz bir-birimizi dəqiq anlayaq. Aparıcı əgər onu efirə buraxan insanlar aparıcının keyfiyyətlərini bilə-bilə onu efirə buraxırsa, bu çox böyük yanlışlıqdır.
O tamaşaçı hörmətsizlikdir. Necə ola bilər? Mən bilirəm ki, bu adam hələ Azərbaycan dilində yaxşı danışa bilmir və yaxud bu müsahibə apara bilmir, sualları yaxşı tərtib eləyə bilmir, müsahibini dinləmə mədəniyyəti yoxdur, müsahibin sözünü yarıda kəsir, onun əvəzinə özü danışır, bunu bir dəfə, iki dəfə xəbərdarlıq eləyir, bunun prodüseri var, baş redaktor var, şöbə müdürü var, onunla deməli, məşğul olan himayəçi var. Bunlar əgər bunu nəzərə almadan bu aparıcını efirə buraxırlarsa və o da televiziyanın siması da aparıcı. O əgər televiziyanı yaratmırsa, deməli bunu efirə buraxmaq olmaz. Aydındır. Söhbət ondan gedir ki, çox subyektiv mülahizələrə görə bu mənim dostumdur, bu mənim tanışımdır, bunu mən yuxarıdan zəng eləyib deyiblər, bu qəşəng qızdır, olmamalı, bu yaxşı oğlandır və s. Bunlar aparıcılıq üçün kriteriyalar deyil. Ona görə bax bizim fəlakətimizin bir qismi buradan qaynaqlanır. Bu, biləsiz ki, televiziyanın özünün birbaşa qayğısı və problemidir. Tamamilə doğrudur. Başqalarının da günah axtarmağa dəymir. Tamamilə doğrudur. Televiziyanın öz günahı. Auditoriya, buyurun. Mən aparılan müzakirələrə diqqətlə qulaqdım. Sözün həqiqi mənasında bugün çox vacib mövzu ətrafında çox dəyərli fikirlər səsləndi. Hörmətli ekspertlərimiz lazım olan bütün istiqamətlərdə fikirlərə toxundular. Amma mən bəlkə də fikirlərim biraz kobud, bəlkə də biraz sərt ifadə olunacaq. Amma mən bunu demək məcburiyyətindəyəm. Efirə getsə də deyəcəm, getməsə də. Məsələnin mən başqa bir tərəfinə yanaşmaq istəyirəm. Bugün bir mənalı şəkildə mənim düşüncəmə görə Azərbaycan telemekanında Azərbaycan tamaşaçısı xüsusilə maarifləndirici proqramlar deyilən bəzi proqramlarda Azərbaycan tamaşaçısı təhqir olunur. Niyə? Səbəb nədir? Bugün tutaq ki, hər hansı bir sosial problemlərdən və yaxud da ki, hər hansı bir milli mənəvi dəyərlərdən danışmaq üçün ekspertlər dəvət edirlər. Gəlin baxaq görək, o ekspertlər kimlərdir? Bir çoxları. Təbii ki, ona dəvət olunan alimləri, böyük ziyalıları onların yanına gətirib elə adam əyləşdirirlər ki, bugün həmin adamların özlərinin tərbiyəsində, onların əxlaqında çox ciddi problemlər var. Bugün ən ciddi problemlərdən biri budur. Bugün telekanalların, bir çox telekanalların rəhbərləri bu məsələyə diqqət eləməlidir. Qulu müəllim bayaq yaxşı vurğuladı ki, bəli, bugün o televiziya rəhbəri həmin o aparıcının və yaxud da ki, o televiziya əməkdaşının səviyyəsini bilə bilə onu efirə buraxır. Onu görən Azərbaycan yeni yetməsi, Azərbaycan gənci sabahları həmin o televiziya verilişinə də baxanda həmin o televiziyaya da ikrahla yanaşır. O proqramı da qəbul eləmir. Mən əməkdaşın fikirlərinə tamamilə razıyam. Televiziyalarla bağlı tamaşaçı, ümumiyyətlə cəmiyyətdəki o etirazların mənbəyində duran məsələlərdən biridir. Əfsuslar olsun ki, bəzi, deyim ki, belə bir nümunəvi həyat yolu olmayan, nümunəvi tərcümə halı olmayan, başqalarından yaxşı mənada heç bir şeylə seçilməyən adamları televiziyalar daim gətirir, otuzdurur orada ekspert kimi və onlar da cəmaata əxlaq dərsi keçirlər. Bu da çox qıcıqlıqla qarşılanır. Hesab edirəm ki, bu yenə nə Qulu müəllimin günahıdır, nə Teleradio Şurasının günahıdır, telekanalların öz günahıdır. Cəmaatı, tamaşaçını belə bezdirmək, ona hörmətsizlik eləmək olmaz. Orada əxlaq dərsi keçən adamlar, mənəviyyatdan danışan adamlar özlərinin şəxsiyyəti olmalıdır. Özlərinin bir şəxsi nümunəsi olmalıdır. Özlərinin nəsə cəmiyyətdə bir müsbət tərəfdə, müsbət yönünə göstəriciləri olmalıdır. Ümumiyyətlə, bu günləri televiziyaya baxış nə qədər rəngarəng olsa da konkret qərar vermək mümkün deyil. Çünki bu günləri ən azından heç kim evində, belə deyək də, burmacılı kanal dəyişən televizora baxmadığı kimi, bugün televiziyada, yəni belə deyək də, öz işini belə deyək də, görmək üçün öz tamaşaçısı kimi ərincəkdir. Yəni o burmacılı televizoru işlətmək istəməyən kimi bir belə deyək də, tamaşaçısı kimi ərincəkdir. Əslində, Azərbaycan televiziyalarının uğurundan danışsaq, bu günlər kifayət qədər Azərbaycan televiziya. Gəlin, belə danışaq da. Tamaşaçıların rəyini götürəndə mən elə hesab edirəm ki, tamaşaçıları da kriteriyalara bölüb sorğu almaq lazımdır. Çünki, bayaq Qulu müəllim dedi, Qafar müəllim dedi, həqiqətən də yəni, tamaşaçının özü bəzən nə istədiyini bilməyə-bilməyə, ən yaxşı halda televiziyanı qılınçlamaqla məşğul olur. Yəni, belə deyək də, tutaq ki, baxmır, hamısı bu dəqiqə Türkiyə televiziyalarına baxır və yaxud da yəni belə deyək də Rusiya televiziyalarına baxır və yaxud da internetdə gün keçirir, amma televiziya ilə bağlı sual verən kimi hamı başlayır əlinə qılınc almağa. Yəni əslində sual versən ki, səni hansı veriliş qane eləmir və sizə bir dənə veriliş adı deyə bilməyəcəkdir. Yəni bu faktlar da var.
bugün kifayet kadar Azerbaycan televizyon müstəvisinde kifayet kadar maraqlı verilişler de var. Yani her bir kanalda eğlence de var. Yani çok doğru vurguladılar qonaqlarımız ki seçim senindir, seçip baka bilersen. Yani Rusya kanalları, Türkiye kanallarına bakırlar. Belki de ben deyirdim, bu bir dəbdir. Açıp Azerbaycan televizyasını hemen adamlar bir saat izleseler istediklerini tapacaklar. Bu faktı. Yani kifayet kadar verilişlerimiz var. Buyurun. Bir şey xüsusi vurgulamak istedim, Qulu müəllim. Dediniz ki, verilişlerde problemler olur. Bu problemleri aradan kaldırmak için nelerse değişir. Ancak bir şey bilirik ki, toplananların yerinde değişen de cem değişmir. En esası odur. Verilişin adı değişebilir, struktur değişebilir. Ancak yine de gelir, eyni mövzuya çıxır. Yani ben özüm müşahidə etdiyimi deyirim bir tamaşaçı kimi. Ben bugün hem bir televiziya əməkdaşı kimi burada çıxış edirəm, hem de televiziyanı izleyen, her dəqiqədə izləməsəm de vaxtdaşırı izleyen bir tamaşaçı kimi çıxış edirəm. Mən əhalinin fikirlərinə qulaq astım. Kimə mikrofon uzandısa, hər kəs dedi ki, maarifləndirici proqram istəyirəm. Sizi inandırım ki, o insan özü evdə elə şov proqramlara baxır. Və bir məqamı xüsusi vurgulamaq istəyirəm ki, bugün əyləncəli şov yox, ağlamalı şov proqramları daha çox üstünlük təşkil edir. Biz dedik ki, büdcədən pul ayrılıb, Azərbaycan filmləri daha çox çəkilsin, ancaq çəkilirsə də maraq qazanmır. Bunun səbəbində biz siz nə deyənir? İnsan həyatından olan teleseriallar o qədər çoxdur ki, verilişlərdə. İnsanlar ancaq o mövzuları müzakirə edir. Bugün filan kəsin aləsi dağıldı. Həyəcanla həmin proqram başlamanı gözləyirlər ki, görəsən bağışacaqlar. Mən bəzi məqama toxunmaq istəyirəm. Birincisi, teleseriallı axırda başlamaq istəyirəm. Biz hamımız cənab prezidentdən minnətdar olmalıyıq. Dünyanın heç bir ölkəsində olmayan bir addım atdı cənab prezident. İki dəfə telekanallar üçün 5 milyon bir, sonradan 6 milyon bir vəsait ayırdı. Milli teleseriallar çəkilməsi ilə bağlı. Bilirsiniz, bu elə belə deyil. Xarici ölkələrdən gələn, Cənubi Amerikadan gələn, o Latin Amerikasının o ucuz teleserialları bizim mənəviyyatımızı dəyişirdi. Televiziya nə göstərməlidir? Bizim nə qədər kino, fondda kinolarımız var? 24 saat efiri doldurmaq asan məsələ deyil axı. 24 saat keyfiyyətli veriliş hazırlamaq imkanları mümkün deyil axı. Bunu bunun öhdəsindən gələnlər. Filmlərə ehtiyac var. İlkin olaraq, bax, o vəsaitlər hesabına xeyli, o gün mən hesabladım, bir 40-a yaxın teleserial ortalıqda var. Pisdir, yaxşıdır, var. Olmamaq yaxşıdır, yoxsa bu səviyyədə. Özdə, mən sizi inandırıram, o seriallığın içində ikinci partiya çəkilən filmlərin içində yaxşı filmlər də var. Biz birdən-bir əlbəttə onlardan biz, deyək ki, Oscar alası filmlər gözləmirik, tamaşalar gözləmirik. Amma var bu şeylər. Onun üçün cənab prezidentə minnətdar olmaq lazım. Yəni, əvəzi ödənilmədən təxminən 15 milyon dollara yaxın puldu televiziyalara verildi. Bu bir tərəfi. İkinci bir tərəfi, çox deyirik ki, xarici kanallara baxırlar, Rusiya, Türkiyə. Bunun nəyi pisdir? O demək ki, Azərbaycan cəmiyyəti açıqdır. Sən orada da nə var, burada da nə var izləyə bilirsən. Azərbaycandakı kabel televiziyaları vasitəsilə yüzlərlə xarici ölkə kanalı Azerspace demək yetərlidir. Dünyada, bəli. Sonra, bütün bunlar bilirsiniz, yenə deyirəm, zaman həll olunması məsələlərdir. Amma televiziyanın təhlükə gözləyir. Televiziya bir vaxt ki, yazılı mətbuatı, qəzet jurnalı yavaş-yavaş sıxışdırıb, üçüncə qısıb indi. Fakat ki, yazılı mətbuatı izlənir mi? Televiziya auditoriyası aldı ona. Amma televiziyanın özünü də bu saat sıxışdıran yeniliklər ortaya çıxır. Siz ondan özünüzü gözləyirsiniz. Siz çalışın auditoriyanı itirməyəsiniz. Yavaş-yavaş görürsünüz, internet işğal eləyə-eləyə gəlir. Televiziyanın problemi orada. Ona görə televiziya sayesinde çalışan insanlar iki qat artıq düşünməlidir, çalışmalıdır. Mən məsələn uzun müddət yazılı mətbuatda işləmişəm. Bir dənə yaxşı məqaləni işləmək üçün bəzən 2 ay, 3 ay onun üstündə mən işləmişəm. Mən amma sizə təəccüb edirəm, həm də qibdə edirəm ki, siz o bəzən olur ki, bir gündə 2 verilişlə, 2 dəfə efirə çıxırsınız. 2 dəfə efirə çıxasan, hər dəfə də 1 saat, 1 saat tamaşaçını, sən o auditoriyanı, maraq dairəsini saxlaya biləsən, bu özü fərasət tələb edir, bacarıq tələb edir. Asan iş deyil. Mən Qafar müəllimin elə dedikləri ilə yəni o ilə başlamaq istəyirdim çıxışma bu xarici televiziyaları izləmək məsələsinə Bəli. Bağlı. Həqiqətən də Azərbaycana qürur verici bir fakt var ki, Azərbaycan Bəli. Cəmiyyəti daha çox dünya görüşlüdür. Ən azından gedib real olaraq Fransa gəzməyən belə adam
həmin ərazi haqqında, həmin sərhəddən kənar barədə daha çox məlumata sahibdir. Burada yəni o qədər problem mən görmürəm. Qaldı ki, tamaşaçıların rəyinə görə bilirsiniz, səngərdə dayanan əskərlərdən hansı başını çölə çıxartsa, düşmən onu vuracaq. Cəmiyyət arasında da başını çölə çıxardan televiziyaçılardır. Televiziyada üzdə görünən, küçədə görünən avtobusun sürücüsüdür. Cəmiyyətdən soruşsan ki, kim yaxşı işləmir? Deyəcək televiziyaçı, televiziyanı bəyənmirəm, avtobus sürücüləri görün, nətər sürürlər. Amma soruşsan onu bilməyəcəklər ki, heç kim deməyəcək ki, dəmirçilər yaxşı işləmir, santexniklər yaxşı işləmir. Üzdə görünən cəmiyyətdə biz idi və biz də tənqid edirlər. Bəzən də haqlılar, bəzən haqsızlar, amma istənilən halda Azərbaycan televiziyasında bütün bu problemləri həll eləmək üçün zaman lazım, mən düşünürəm ki. Televiziya bir biznes sahəsidir. Televiziya məhsul hazırlayır, müştərisi tamaşaçıdır, tamaşaçıya satır, həm də reklamçılarda satır, pul qazanır və televiziya nə vaxtsa görəcək ki, bu pul qazana bilmir, təbii ki, bu məhsulların keyfiyyətini də yuxarı qaldıracaq və buna da zaman tələb olunur. İstəyirəm, mən bugün televiziya siyasəti ilə bağlı söhbət gedir. Bir iki məqamı xatırladım burada, inkişafdan danışırıq, olan işlərdən danışırıq. Bəli. 2006-cı ildə Teleradio Şurası bir qərar verdi dillə bağlı ki, efirdə gedən verilişlərdə Azərbaycan dili 75% olsun, minimum. 2006-cı il nə vaxt? Çox uzaq tarix deyil də. Yəni, o vaxt bu problem var idi. Efir 50%-dən çox başqa dil idi. İndi bugün 100% efirimiz Azərbaycan dilidir. Bu inkişaf deyil. Yəni, mən demək istəyirəm ki, bax, bu işlər də görülür və ən mühüm iş odur ki, Azərbaycanda teleradio yayımının normal hüquqi baza yaradılıb, qanunvericilik bazası yaradılıb və bu da zaman-zaman təkmilləşdirilir. Haradasa bir boşluq varsa, dərhal o təkliflər gedir və nəzərə alınır. Biz bugün tamaşaçılarımıza hansı məhsulu veririk və o tamaşaçılar bizim məhsulumuzu qəbul edirlərmi? Hörmətli Prezident, serialların deməli, çəkilməsi üçün pular, Qafar müəllimin yəni bu çox humanitar bir addımdır televiziyanı inkişaf etdirmək. Serial sayəsində məsələn mən arzulardım ki, cizgi filmlərin çəkilməsi ilə bağlı bizdə çox ciddi problem var. Uşaq verilişlərinin yaradılması ilə bağlı, bununla bağlı məsəl üçün bu istiqamətdə strateji bizim planlarımız olsun ki, biz onları gerçəkləşdirə bilək. Əgər bu maliyyə ayrılırsa və 10 milyon deməli maliyyə ayrılırsa biz 10 dənə serialını 11 milyon 11 milyon və biz 11 televiziya serialını, serialın adını çəkə bilmiriksə ki, bunlar yaxşıdır. Bax, bu düşündürücüdür. Murad da, Aysel də, digər bizim gənc həmkarlarımızın düşüncəsindəki o pozitivliyi mən onda görürəm ki, yəni bu həddə çatmışıq, bu bizim üçün yüksək mərhələdir, yəni bununla razılaşmaq olmaz. Yəni biz nə etməliyik ki, tutaq ki, biz Türkiyə televiziyasından öyrənməli şeylər var, Rusiya televiziyasından öyrənməli, çünki güclü ənənə var. Televiziya bütün hallarda kinonun üzərində dayanan bir şeydir. Çünki televiziya kinonun bazasında inkişaf eləyir. Amma bizdə təəssüf ki, o radionun bazasında. Yəni, çox danışan televiziyamız var bizim. İkincisi, bu televiziyalarda olan bəzi problemlərlə bağlı. O görünür bizim televiziyamızın tarixindəki maceralarla bağlıdır. Məsələn, burada süjetdə getdi ki, 56-cı ildə efirə çıxanda bizim doğrudan macera olub. Biləsiniz, fevralın 12-sində yanğın olub, yəni yayıma çıxmamışdan 2 gün qabaq. Və o qülləni quraşdıra bilməyiblər. Gətirib ora neft burğu qoyublar, antenanı da onun üzərinə qoyublar, oradan yayılıblar. İkincisi, bax o adını çəkdiyiniz Bəxtiyar filmi 14 fevralda biləsiniz ki, efirə səssiz gedib. Amma ertəsi gün yenidən bizim çox görkəmli aktrisamız Hökümə Qurbanova dəvət olunub studiyadan təzdən həmin filmi təqdim ediblər, o film yenidən səsli gedib. Ya, bütün televiziyaların tarixində bu cür məqamlar var, amma biz istəyirdik ki, bizim televiziyamız belə maceraçılıqdan uzaq olsun. Yəni, efirdə tamaşaçı üçün televiziya bir dəbdir, normadır. İnsanlar oradan saç düzümünü götürür, danışıq tərzini götürür, geyim tərzini götürür, düşüncə tərzini götürür. Bax, ona görə bu televiziya cəmiyyətə təsir eləyib onu irəlilətməlidir, inkişaf elətdirməlidir, dünya görüşünü formalaşdırmalıdır. Onu dünya ilə uğraşdırmalıdır. Baxın, Parisdə olan terror hadisəsi bütün dünyanı birləşdirdi. Nəyin hesabına? Televiziyanın hesabına. Yəni, insanlar baxdı ki, terror bütün dünyanı fəlakətə çağırır. Ona görə, yəni bütün qanunlarda televiziyanın terrordan uzaq olması, yəni onunla bağlı çox ciddi şərtlər qoyulur. Ki, televiziya xoş missiyalıdır, xoş məramlıdır. Yəni, o insanları da o cür böyütməli və tərbiyə eləməlidir. Onlara yolu belə göstərməlidir. Televiziya həmişə belə olub və arzu eləyirik ki, bundan da sonra... Bəli, bura qədər inkişaf, yəni nailiyyətlərimiz hədsiz dərəcədə çoxdur, amma bununla
qani olmaq lazımdır. Yenidən irəli yax. Bunlar üçün bunun üçün də təbii ki ilk olaraq televiziyada çalışan hər birimiz özümüzü təkmilləşdirməli. Yəni hər şey kimlərinsə boynuna atmaq bu heç də düzgün olmazdı. Hər bir televiziya sahəsində özümüz çalışan... eləməliyik Meyman bəy. Bu biraz mücərrədə alınır. Yəni bunu eləmək imkanı məsəl üçün adi televiziya işçisinin ürəyindən çox şeylər keçir. Amma o konseptual məsələləri həll eləmir. Amma televiziyanda o strategiyanı müəyyənləşdirən adamlar var ki, bax bunlar yerində olmalıdır ki, bəli, o xətt deməli düz inkişaf eləsin, qalxan xəttlə geçsin, yüksələn xəttlə geçsin. Televiziyanın indiyə qədər bəli çox böyük də imkanları var. Böyük bir xəzinə formalaşdırıb. Təkcə Azərbaycan Dövlət Televiziyasının videotekasındakı, fanatekasındakı materiallar çox böyük bir sərvətdir. Bu xalqın yaratdığı böyük bir sərvətdir. Bu bizim dilimizin inkişafıdır. Bu bizim mədəniyyətimizin inkişafıdır. Söhbət ondan gedir ki, indi biz o dəyərlərin üzərində hansı xətti götürüb, hansı xətlə gedirik? Biz əgər şoulardan zərərindən ona görə danışırıq ki, o insanlarda fərqli düşüncə formalaşdırır. Gənc nəsil elə bilir ki, həyat yalnız şoudan ibarətdir. Bax, bu indi bilirsiniz, şou çox cəlb edicidir, rahatdır, emosiyalara təsir eləyir, düşüncə hissləri təsir eləyir. Amma ağıl, intellekt, zəka həm də bu var. Bəli. Nəyə görə biz həm xəbər veririk, həm maarifçi verilişlər veririk, həm də əyləncəli verilişlər veririk. Yəni, bax, bunların harmoniyası, bunların çox düzgün mütənasibliyi o televiziyanın obrazını yaradır. Bəli. Buyurun, zəhmət olmasa. Siz söhbətin əvvəlində danışınızdan belə başa düşdüm ki, insan istədiyi yerdə, səviyyədə olmaq üçün bir pilli ondan yuxarını düşünməlidir. Bəs qulu müəllim özü kimi özünə ideal tutub, kimə bənzəmək istəmişdi ki, bugünkü gündə adının önündə bir neçə müsbət adı daşıyan qulu məhərrəmli olubdu. Bu bizim üçün çox maraqlıdır. Bu xeyli düşündürücüdür, biraz fərdi xarakterlidir. Bilirsiniz, yəni biz də o televiziyanın ənənələri üzərində, yəni bizim, mən 70-ci illərin sonunda televiziyaya gəlmişəm və indi də o mühitdəyəm. Sadəcə olaraq gözümüzün qabağında bayaq bir yoldaşlarla bir söhbət eləyəndə dedik, o mühit ki var idi biz televiziyaya gələndə, o insanları çox cəlb eləyirdi. Amma indiki şov havası ilə yox. Məsələn, mən kimlərdən müsahibə almışam? Rəşid Beybudovdan mən müsahibə almışam, onlar qalır. Fikrət Əmirovdan, Qara Qarayevdən, Lətif Kərimovdan, Turxeyirdaldan, nə deyim, yəni Azərbaycan mədəniyyətini, ümumiyyətlə Azərbaycanın dostlarının yaratdığı mühiti görmüşük. O xətdən keçib, gəlib, başqa yola getmək mümkün deyil. Yalnız, bax, o projektorun işıq saldığı yolu görməlisən və o yolundan da getməlisən. Məsuliyyət olmasa, bayaq dedik o səhvlərdən danışanda, Aysel də mənə qədər toxundu ora. Tamaşaçı qarşısında məsuliyyət var, cəmiyyət qarşısında məsuliyyət var, siz həmkarlar qarşısında, bir-birimizin qarşısında məsuliyyətimiz var, ailə qarşısında məsuliyyət var. Yəni, bunlar olmasa mümkünsüzdür. O televiziyada, dirs ekranda qeyri-adi hərəkətlər eləyənlər var ki, tutaq ki, ucuz şuna cəlb eləsin, nə bilim, bu maraq doğursun və s. Bunlar çox ötürücü, ötəri, keçici elementlərdir. Qalan nədir? Qalan çox böyük, çoxlu cığırlar gəlir, qoşulur yollara. O cığırları çox vaxt ot basır, amma yol çox belə rəvan olduğu üçün o yol qalır. Gənclər haqqında da bəzən bədcuman fikirlər səslənir. Mən hesab edirəm ki, bugünkü gənclik sırasında, xüsusilə də televiziya və radio sayəsində çalışan gənclər içərisində o qədər sayısız hesabsız qulu məhərrəmlər yetişməkdədir, şirməmmətlər yetişməkdədir. Yəni, bilirsiniz, İndi sizin öz sıralarınızda deyə onlar o qədər də hiss olunmur. Amma zaman keçəndən sonra görəsiz ki, həqiqətən də bunlar... Yəni, bir zaman qulu müəllim o sadaladığı insanları necə özünə ideal hədəf görürdüsə, indi belələr də formalaşmaqdadır. Klassiklərdən birinin çox məşhur bir kəlamı var. Deyir, yalnız heç bir iş görməyən insanlar səhv eləmir. Bəli. İş görən insanlar qabiddir ki, haradasa səhv eləyirlər. Səhv etməyən, amma deyir, səhvinin üzərində israr eləyən insanlar, onlar axmaq insanlar olardı. Mən cuman eləmirəm ki, kimlərinsə həyatda səhvi olmayacaq. Tək ki, belə səhvlər olmasın. Amma olanda da səhvi görmək lazımdır, onu çalışmaq lazımdır, təkrar olmasın. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq. Belə bir söz də var ki, mən uğurlarıma görə səhvlərimə
minnettarım. Yaxşı Təbii ki, səhv eləyə-eləyə öyrənirik. Bugün biz sizdən çox şey öyrəndik. Doğrudan da əvvəldə də qeyd elədiyim kimi, hörmətli tamaşaçılarımız, işin peşəkarlarıyla söhbət elədik və elə hər birimiz, bizi izləyən tamaşaçılarımız da, burada əyləşən həmkarlarım da elə, mən də hər birimiz bugün nələr sizdən öyrənmiş olduq. Və bayaq da qeyd elədiyiniz kimi, Qulu müəllim, biz nəyi öyrənirik? Əsas odur. İstər əyləncədə olsun, istər maarifləndirici verilişdə olsun və istər bugün biz çox şeylər öyrəndik. Və bir daha əmin olduq ki, bugün Azərbaycan televiziyası, Azərbaycan televiziya müstəvisi günü-gündən sürətlə inkişaf edir. Və təbii ki, nöqsanlar yox deyil. O var, onları da aradan qaldıracağıq. Bu da hər bir televiziya işçisinin bir borcudur ki, öz tutduğu vəzifədə vicdanla yerinə yetirsin işini. Son olaraq bir ciddi məqamı mən demək istəyirəm. Azərbaycan neft-qaz ölkəsidir. Dünyanın hər yerində Azərbaycanı bu cür tanıyırlar. Azərbaycana neftdən, qazdan böyük sərmayələr gəlir. Bu, reallıqdır. Amma mən sizə inandırıram ki, Azərbaycanın çox qədim tarixi, çox zəngin mədəniyyəti neft, qaz qədər, ondan qat-qat artıq və daha uzun dövr ərzində bizə dividend gətirə bilər, sərmayə gətirə bilər. Bu tarixi, bu mədəni irsi qorumaq lazımdır, təbliğ eləmək lazımdır, tədqiq eləmək lazımdır. Və siz televiziya işçilərinin üzərinə burada çox böyük vəzifə düşür. Yəni, bunları təbliğ etmək, cəmiyyətə çatdırmaq, dünyaya çatdırmaq. Azərbaycan gələcəyi turizmlə bağlıdır. Bu şeylər, mədənirsin təbliği, o bayaq marifçilik dedilər. On bir tərəfdə gedir, ora çıxır. Bəli. Bu məsələlərdə çox xahiş edəm, həssas olasınız. Bir vətənpərvərcəsinə, vətəndaşcəsinə bu məsələlərə jurnalistlikdən əlavə həm də bu cür yanaşasınız. Təşəkkür edirik. Buyurun. Televiziyanın missiyasından danışanda, bəli, dünyanın ən qüdrətli ölkələrindən biri Yaponiyadır. Yaponiyanın NHK televiziyası var, bilirsiniz. O cəmi iki kanaldır. Birinci universal kanaldır, ikinci maarifçilik kanaldır, tədris kanaldır. Və Yaponiya kimi inkişaf eləmiş bir ölkə və onun kifayət qədər intellektual əhalisi, xalqı öyrənməkdən çəkinmir. Yəni, bağçadan tutmuş, daha yaşlanana qədər yaşın bütün mərhələlərində televiziya öz auditoriyasını maarifləndirir. Bax, o cür maarifləndirmək, o cür xalq formalaşdırmaq, yetkinləşdirmək bizim televiziyaların əsas missiyasıdır və bu işdə mən hamınıza uğurlar arzulayıram. Təşəkkür edirik və təbii ki, alqışlarla sizin bu sözünüzə biz də şərik oluruq. Bəli, ən əsası odur ki, getdiyimiz yolda büdürəməyək və inamla addımlayaq. Bu da təbii ki, sizdən öyrənirik və biz də gələcək nəsillərə bax, bunların hamısını çatdıracağıq. Bir daha televiziyanın yaranması günü münasibəti ilə əməkdaşlarımızı, əmkarlarımızı və bütün tamaşaçılarımızı ürəkdən təbrik edirik. Görüşənədək, hələlik.